Bu biznes nümayəndələrinin sənəti qədər şəxsi həyatları da tamaşaçılar üçün hər zaman maraqlı olub. Onların kimlə sevgili olub ayrıldığı, kimlə ailə qurduğu sevənlər üçün daim müzakirə mövzusuna çevrilib. Bir çox şou nümayəndələri öz şəxsi həyatını gizlətməyə cəhd etsə də, bəziləri üçün bu mümkünsüz olub. Çünki eşq yaşayan insan elə öz tərəf nümayəndələri olub. Big az bir-biriyle sevgili olan show business nümayəndələrini araşdırıb, həmin siyahını təqdim edirik. Xalq artisti Aygün Kazımova meyxanaçı Namiq Qaraçuxurlu ile sevgili olub. Onların münasibəti birlikdə oxuduqları duetlerle başlayıb. Lakin bu sevgi uzun çəkməyib. Hazırda Namiq Qaraçuxurlu evlidir ve ikinci evliliğinden bir kızı var. Meyxanaçının birinci nikahından iki oğlu var. Qeyd edək ki, xalq artisti daha əvvəl İlqar adlı şəxslə ailəli olub. O, nikahdan İlqarə Kazımova dünyaya gəlib. Rəqqasə Oksana Rəsulova reper Elşad Xose ilə 2012-ci ildə ailəli olub. Qısa zamanda ayrılan cütlük hazırda subaydır. Oksana Rəsulova reperdən pis vərdişləri olduğuna görə ayrılıb. Rəqqasənin uşağını itməsi də ayrılığına səbəb olub. Mətbuatda yayılan məlumata görə Elşad Xuseynin Oksananın avtomobilini satması da ikilinin evliliyinə son qoymasına şərait yaradıb. Bundan sonra dəfələrlə bir arada görünsələr də hazırda ayrıdırlar. Tunar Rəhimoğlunun Sevgi oxu bir neçə dəfə daşa dəyib, O Çiçək adı ilə tanınan radio aparıcı Şahla Vakasla nişanlı olub. Daha sonra cütlük ayrılıb. Azər İsmailov və Vüsalə Əlizadə ATV telekanalında tanış olublar. 2013-cü ildə ayrılan cütlüyün Dilək adlı qızları var. Azər İsmailov bir müddət əvvəl ikinci dəfə ailə qurub. Aparıcı çox xoşbəxt olduğunu deyib. Vüsalə Əlizadə isə subaydır. Əməkdar artist Tunzalə Ağayeva prodüser Rəhmanla ailəli olub. Bir qızı var. İfaçı hazırda subaydır. Teleaparıcı Cavid Gül və Səs Azərbaycan yarışmasının iştirakçısı müğənni Samirə Əfəndi sevgi münasibəti yaşayıblar. Lakin münasibət uzun sürməyib. Ayan Babakişiyeva Azərbaycan Tiakvando Federasiyasının birinci vitse prezidenti, Dünya Tiakvando Federasiyasının Gənclər Komitəsinin üzvü Füzuli Musayev ilə eşq həyatı yaşayıb. Onların bu münasibətdən 2014-cü ilin martın 1-də qız övladı dünyaya gəlib. Lakin bir müddət sonra onlar ayrılıblar. Tanınmış müğənni Fədaya Laçın, keçmiş duet ortağı Tacir Şahmalıoğlu sevgili olduğu ilə bağlı xəbərdə çox gəzib. Lakin müsahibələrinə hər iki məşhur bu məlumatın yalan olduğunu deyib. Nura Suri ilə Samir Davadzadə də bir-biri ilə eşq yaşayan məşhurlar sırasındadırlar. İllərdir dostluq edən məşhurlar yayılan xəbərləri yalanlayıblar.